Misir Ərəb Respublikası Afrika qitəsinin və İslam dünyasının nüfuzlu ölkələrindəndir. Azərbaycan Misir dövlətləri arasında əlaqələrin inkişafının əsasında isə ümummilli lider Heydər Əliyevin 1994-cü ildə Qahirəyə rəsmi səfəri dayanır. 2007-ci ildə Prezident İlham Əliyev Misirə səfəri çərçivəsində isə iqtisadiyyat, enerji, turizm, kənd təsərrüfatı, elm və texnologiya sahələrini əhatə edən 12 saziş imzalanıb. Azərbaycan haqlı mövqeyini daim dəstəkləyən bu ölkə ilə əlaqələr uğurla davam edir. Biz bundan sonra da beynəlxalq təşkilatlarda birgə fəaliyyət göstərəcəyik, bir-birimizi bundan sonra da dəstəkləyəcəyik. Necə ki, bugünə qədər iştirak etdiyimiz beynəlxalq təşkilatlarda istər BMT olsun, Qoşulmama Hərəkəti olsun, İslam Əməkdaşlıq Təşkilatı olsun, bu təşkilatlar çərçivəsində qarşılıqlı dəstək göstəririk. Tarixən iki ölkənin mühüm ticarət yolları üzərində yerləşməsi həm iqtisadi, həm də ticari baxımdan əlaqələrin inkişafını dəstəkləyib. Ticarət dövriyyəsində kimya və əczacılıq sənayesi məhsulları, kənd təsərrüfatı, tikinti materialları, sənaye yağları, yanacaq, ərzaq məhsulları, xalçalar xüsusi yer tutur. İqtisadiyyat, enerji, turizm, kənd təsərrüfatı, elm və texnologiya sahələrində qurulan münasibətlər gələcəyə ümid vəd edir. Misirin Afrika qitəsi ilə qapı rolunu oynadığını nəzərə alaraq, ölkələrimiz arasında azad ticarət sahəsində imzalanmış sazişlərin vacib əhəmiyyət kəsb etdiyini vurğuladıq. Eyni zamanda Bakı ilə Şarm el-Şeyx arasında birbaşa hava əlaqəsinin olmasını xüsusi qeyd edərək, iki ölkə arasında birbaşa reyslərin sayının çoxaldılmasının vacibliyini, bunun iqtisadiyyat və ticarət sahələrində əməkdaşlığımıza töhfə verəcəyini bildirdim. Müxtəlif sahələrdə əməkdaşlıqdan maraqlı olan Misir, işğaldan azad olunan ərazilərdə bərpa quruculuq işlərində də aktiv iştirak edir. Xüsusilə enerji sahəsində. Bir sözlə, ortaq din və mədəniyyətə malik Azərbaycan və Misir arasında əməkdaşlıq möhkəm təmələ əsaslanır. Yusal Qaraca, ASTV Xəbər.